Salam, Kanal 3-ün gündəlik xəbərlərini izləyirsiniz. Azərbaycanda bazarlarda qiymətlərin artmasına əhali nə deyir? Ekspertlər qiymət artımının daha da çoxalacağını bildirirlər. Ermənistanın parlamenti yenə də Azərbaycanı hədələdi. Azərbaycanla Ermənistan arasında müharibə qaçılmazdır. Bugün bunlardan danışırıq. Günün digər xəbərlərini də diqqətinizə çatdırırıq, bizimlə qalın. Ermənistan Azərbaycanla müharibəyə hazırlaşır. Bazarlarda qiymət artımı müşahidə olunur. Xalq buna nə deyir? Sabiq deputat Tolik haqqında sərt sözlər dedi. Ermənistanın Azərbaycana qarşı başlatdığı müharibə 27 ildən artıq da davam edir. Ermənistanda keçirilən Şant 2018 hərbi komanda qərargah təlimləri çərçivəsində Ermənistan parlamentinin Azərbaycana qarşı müharibə elan etməsi ssenarisi mövcud faktın, yəni Ermənistanın işğalçı və təcavüzkar dövlət olmasının növbəti təsdiqi və etirafıdır. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev deyib. O qeyd edib ki, bu həmçinin Ermənistanın yeni siyasi hərbi rəhbərliyinin malik olduğu arxaik və feodal düşüncəsinin göstəricisidir. Azərbaycan ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə münaqişənin substantiv danışıqlar yolu ilə həlli istiqamətində konstruktiv addımlar atdığı və digər qonşu dövlətlərlə birlikdə regionun çiçəklənməsinə xidmət edən hər tərəfli regional əməkdaşlıq layihələrinin müəllifi qismində çıxış etdiyi halda Ermənistanın yeni hakimiyyəti Sarkisyan rejiminin hərbi diktatura siyasətini davam etdirərək regionu yeni hərbi avanturalarla və təhlükələrlə üzbəüz qoyur. Beynəlxalq ictimaiyyət sivil dünya ilə Ermənistan arasında ciddi uçurumun olmasının şahidi olur. Ermənistana qarşı təsirli beynəlxalq siyasi diplomatik təzyiqlərin göstərilməməsi Ermənistanın cəzasızlıq hissini daha da artırır. Bir daha bəyan edirik ki, danışıqlar prosesinin pozulmasına, vəziyyətin gərginləşməsinə və müharibə oyunları kimi hərbi avanturalara görə məsuliyyət tam şəkildə Ermənistan rəhbərliyinin üzərinə düşür. Bir müddət əvvəl Gədəbəy rayon icra hakimiyyəti başçısı vəzifəsindən azad edilən Ramiz Yediyarov barəsində Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə idarəsi tərəfindən araşdırmalara başlanılıb. Əldə edilən məlumata görə, Ramiz Yediyarovun rayon maliyyə idarəsinin rəisi Namiq Məmmədovla bircə külli miqdarda dövlət vəsaitinin təyinatı üzrə xərclənməyərək büdcəyə ziyan vurduğu bildirilir. Artıq onun ölkədən çıxışına qadağa qoyulması ilə bağlı məhkəmə qərarı da çıxarılıb. Qeyd edək ki, Ramiz Yediyarov bu ilin iyun ayının 1-də dövlət başçısının imzaladığı sərəncama əsasən vəzifəsindən azad edilib. Xatırladaq ki, avqustun 28-də imzalanan digər sərəncamla Azərbaycan Respublikası Prezidentinin administrasiyasının məsul işçisi İbrahim Mustafayev bu vəzifəyə təyin edilib. Qeyd edək ki, Ramiz Yediyarov sabiq vergilər naziri Fazil Məmmədov kadra hesab olunur. Onun təqdimatı ilə 2012-ci il aprelin 18-də Gədəbəy rayon icra hakimiyyətinin başçısı təyin edilmişdi. Ondan əvvəlsə Ramiz Yediyarov vergi orqanlarında çalışıb. Belə ki, 1997-ci ildən dövlət vergi orqanlarında müxtəlif ərazi idarələrinə rəhbərlik edib, sonradan icra başçısı təyin olunana dək Bakı Şəhər Vergilər Departamentinin rəis müavini olub. Milli Məclisin sabiq deputatı Vətəndaş Həmrəli Partiyasının sədri xalq şairi Sabir Rüstəmxanlı Xəzər Televiziyasının aparıcısı Tolik kimi tanınan Tarix Əliyevin Azərbaycanın keçmiş prezidenti Əbülfəz Ecibəyi təhqir etməsinə sərt sözlərlə münasibət bildirib. Sabir Rüstəmxanlı açıqlamasında deyib ki, Tolikin Əbülfəz Elçibəy haqqında söylədiyi fikirlər ilk növbədə onun böyüklərinə aiddir. O kimdir ki, Əbülfəz Elçibəyi təhqir edir? O zibili Tolikin özünə və böyüklərinə yedirtmək lazımdır. Azərbaycan prezidenti olmuş bir şəxs barəsində bu cür tərbiyəsiz fikirləri danışan adamın telekanallar vasitəsilə ictimaiyyət qarşısına çıxmağa heç bir mənəvi haqqı yoxdur. Tolik mütləq cəzalandırılmalıdır. O, Əbülfəz Elçibəyin ailəsindən və Azərbaycan xalqından üzr istəməlidir. Hakimiyyətə açıq şəkildə deməlidir ki, bir daha belə hərəkət etmə. Qeyd edək ki, qanunçu Hafiz Hacıyevdən Tolikin fikirləri haqqında açıqlama alıb. Hafiz Hacıyev bildirib ki, bu gün Əbülfəz Elçibəyi təhqir edən sabah indiki hakimiyyət nümayəndələrini də sərt təhqir edər. Valla biz ona çox mənfi baxırıq. Əgər o elə bir deyirsə, o çox mənəviyyətli bir adamdır. Yəni, kim olduğunu hamı gözəl bilir. Amma onu televizyada çox danışdıran gün aşağı. Yəni, o televizor yələri gərək ona təsirək səbəkən. Əgər bugün Əbülfəz Elçibəy haqqında deyilsin, sabahsa digər haqqında dəyəcələr, digər bizim kəs xadimlər haqqında dəyəcələr. Bu televizora onu buraxanlar onu fikirləşsinlər ki, bir ildən, iki ildən, beş ildən sonra həmin o cür adamlar digər
bugünkü hakimiyyətdə olanları və bizim Ulu Heydər Əliyev, Elçi bəyi və digərlərini o sözləri deyirlərsə sabah başqalarına da sözləri deyir. Və buna mən çox baxıram. Sabiq Nəqliyyat Naziri Ziya Məmmədovun istismarına 30 il zəmanət verdiyi Bakı-Quba-Rusiya avtomobil yolu yenidən təmir olunur. Yəqin xatırlatmağa ehtiyac yoxdur ki, bu yol ölkənin ən bahalı tikinti layihələrindən biridir. Rəsmi məlumatlara görə tikintisinə 2008-ci ildən başlanılan layihəyə ümumilikdə 545 milyon manat dəyərində vəsait xərclənib. Görünən odur ki, milyonlar sərf edilən yolun dağılması nəticəsində dövlət büdcəsinə küllü miqdarda ziyan dəydi. Bəs həmin vaxt yolun istismarına uzun müddət, yəni 30 il zəmanət verən Ziya Məmmədov məsuliyyət daşımırmı? Məsələ ilə bağlı danışan deputat Fəzail Ağamalı bildirib ki, prezidentin komandasında pis adamlar var. Mən həmişə arzusundayam ki, neqativ hallara son qoyulsun. Biz müsbət işlərimiz, uğurlarımız barədə müzakirələr aparaq. İmam Hüseyn qılıncından betər tamaha yox deyək. Ölkə prezidenti bütün həyatını ölkənin firavanlığı yolunda qoyub. Fikirləşirsən ki, adam daha nə etməlidir? Prezidentin komandasında vicdanla, dövlətə, millətə bağlı insanlar da var. Amma pislər də var. O cür adamlar da düşünməlidir ki, yerləri qobustan olacaq. Hər kəsin yaralı yeri, qiymətlərin baha olması bazarlarda alıcı kütləsinin sıfıra enməsi məsələsidir. Sakinlərdən soruşduq, qiymətlərdən razısınızmı? Qanun üçün bazardakı vəziyyətdən hazırladığı reportajı izləyək. Aydan sıfır bazara gələrsiniz bazarda? Bazarı qədəmə gəldik ki, ayda 2 dəfə gələ bilərsən, 10 dəfə gələ bilmirsən. Pensiyam namusu çatmır bu bazarda ayın oyunu almağa. Burada nə var ki? Qiymətlər sizi qanun eləyir? Yox. Nəyə görə qanun eləmir? Qanun eləyir, orada pensiya alan adamı nə qanun eləməyir? Elə qiymətlərdir ki, dəhşət qiymətlərdir. Bu nədən ötürü hazır? Nənədən, sumaqdan, lavaşdan, zər köydən, zəfərəndən, hərcində 1 manat, 2 manat, 3 manat. Manat yarım, 50 köpük, Allah bərəkət versin, dolandıqda. Alıcı var mı? Alıcı hərdən gəlir, hərdən gəlmir. Olanda olur, olmayan da olmayır, nənə qurban. Pazardakı qiymətlərdən razısınız? Yəni belə normal alış-veriş eləyirik, amma ki, dünya standartlarına görə götürsək, hal-hazırda elə bilir, respublikamızda qiymətlər biraz daha yüksəkdir, xüsusilə də meyvələrdə. Daha çox da ixrac edilən meyvələrdə, amma ki, yəni, hal-hazırda çox da vəziyyət pis deyil, yəni qan edici vəziyyətdir. Ayda nəsə mə pazara gəlir? Ayda belə standart götürsək 2 dəfə. 2 həftədən bir ümumi alış-veriş eləyirik. Qazan qaynayır, Allah min bərəkət. Min bərəkət, nənə qurban. Axırı kiməsə əlçə atmırıq ki, kiməsə getmirik ki, borc eləmirik ki. Ümumiyyətlə, marketlərə baxdıqda bazardakı qiymətlər daha qanə edicidir. Çünki belə təbii məhsul olduğuna görə məncə qiyməti yaxşıdır onun üçün. Aydın nə səbəb bazara gəlir? Haradasa ayda bir, iki, üç dəfə gəlirik, baxır da olucu. Pazardakı meyvələrin qiyməti ilə təbii ki, razıyam. Sizə bəs edir büdcəniz, aylıq büdcəniz? Təbii ki, aylıq büdcədən gündəlik bura gəlsəm bəs eləməz. Həftədə bir dəfə, iki dəfə gəlib özümə lazım olan məhsulu almağa bəs eləyir. Ben Azerbaycan'a yeni geldim. Daha önce 5 yıl önce Azerbaycan'da yaşamıştım. Tabii o zaman 100 dolar verip 78 manat alıyorduk. O zaman fiyatlar çok çok yüksekti. Yani Türkiye ile mukayese ettiğiniz zaman. Ama bugün bundan 2 ay öncesine kadar fiyatlar çok iyiydi. Ama Türkiye'de devalüasyon olduktan sonra yani doların fiyatı 2 katına çıktıktan sonra Türk parasıyla baktığınızda
fiyatlar maalesef biraz yüksek kalıyor. Ama Azerbaycan fiyatlarıyla mukayese ettiğinizde ben fena görmüyorum. Daha önemlisi Azerbaycan'da yediğimiz bütün gıdalar tabii. Biz biraz da bu tarafından bakıyoruz. İqtisadçı ekspert Natiq Cəfərli isə düşünür ki, ölkədə bahalaşmanın artması hər an baş verə bilər. İqtisadçılar hər zaman ölkə rəhbərliyinə müəyyən təkliflər versələr də buna məhəl qoyan yoxdur. Azərbaycanda rəsmi statistik rəqəmlərə görə bu il inflyasiya, yəni qiymət artımı keçən ilə nisbətən xeyli azalıb. Rəsmi rəqəmlərə görə təqribən 3% civarında inflyasiya elan olundu Dövlət Statistika Komitəsi tərəfindən və rəsmi rəqəm kimi bu inflyasiya səviyyəsi götürülür. Amma burada iki məsələyə diqqət yetirmək lazımdır. Birinci məsələ odur ki, keçən il inflyasiya həddindən artıq yüksək səviyyədə oldu. Azərbaycan tarixində ən yüksək inflyasiya səviyyələrindən biri idi. Təqribən 16-17%-lik ərzaq inflyasiyası qeydə alındı və bu da keçən ilin fonunda, yəni keçən il sürətlə artan qiymətlərin fonunda bu ilin qiymət artımı keçən ilə nisbətən 3% civarında gerçəkləşdi rəsmi rəqəmlərə görə. 1 il 6 aya yaxındır ki, manatın məzənnəsi inzibati qaydada sabit saxlanılır və dollar qarşısında heç bir dəyişikliyə uğramır. Yəni bu inzibati qaydada tənzimlənən məzənnə rejiminə keçirilir. Və bu hər iki faktor Azərbaycanda illik inflyasiya səviyyəsinin rəsmi rəqəmlərdə göstərildiyi yaxın, yəni bir rəqəmli səviyyədə, keçən ilə nisbətən kifayət qədər az səviyyədə olmasına səbəb oldu. Amma bir mövsümü səbəblər də var. Azərbaycanda həmişə təqribən iyun ayından başlayaraq qiymət artımının sürəti azalır. Hətta bəzi ərzaq kənd təsərrüfatı növləri ilə üzrə defilyasiyada nəzərə çarpır. Yəni qiymətlərin az da olsa enməsini müşahidə edirik mövsümlə əlaqədar. Amma təqribən oktyabrın sonu və noyabrın əvvəlindən başlayaraq növbəti qiymət artımı dalğası Azərbaycanda həmişə baş verir. Mən düşünürəm ki, bu ildə belə olacaq və təqribən noyabr ayından başlayaraq yerli istehsal məhsulları bazardan çəkildikcə həm kənd təsərrüfatı məhsullarında, həm ərzaq məhsullarında növbəti qiymət artımının sürəti artacaq. Və yeni il qabağı, yəni dekabrın təqribən 10-undan sonra bir pis ənənə var Azərbaycanda. Böyük bayramlar öncəsi, həm yeni il, həm Novruz bayramı öncəsi tələbatın artımı ilə əlaqədar qiymətlər də sürətlə artır. Və mən düşünürəm ki, bu ildə belə olacaq və təqribən dekabrın 10-undan başlayaraq yeni ilə qədər ərzaq məhsullarının qiymətində növbəti artım dalğasını biz görəcəyik. Hökumət ilin sonunda rəsmi inflyasiya faizinin nə qədər elan edəcəyini deyə bilmərəm. Amma mən hər halda onu bilirəm ki, rəsmi inflyasiya səviyyəsi indiki 3%-dən daha yüksək olaraq dekabr ayında gerçəkləşəcək və insanlar öz ciblərində, öz gündəlik güzaranlarında qiymət artımını dekabr ayında daha çox hiss etməyə başlayacaqlar. Bu günə olan xəbərlərimiz bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.